Hörmətli Azər Freedom ailəsi, hörmətli Azər Freedom izləyiciləri, dünyadakı və Azərbaycanda yaşayan həmvətənlərimiz, biz hazırda Lerik rayonunun Rivarud kəndindəyik. Kəndlə şəhər mərkəz, rayon mərkəzi arasında 1 saatlıq məsafə var. Dolanbac yollarla gəlir. Dəniz səviyyəsindən çox hündürdə yerləşir. Elə çox yaşayış evi və sakinləri olmasa, əhalisi olmasa da, insanlar burada işsizlikdən, çətinlikdən, problemlərdən əziyyət çəkirlər. Hal-hazırda biz şəhid ailələrinin xahişi ilə buradayıq. Burada onların problemlərini qabardacıyıq. Bu, o şəhid ailələridir ki, kompensasiya almaq üçün mücadilə apardılar və sonunda bu mücadiləni qazananlardan oldular. Öz zəhmətləri ilə dolanırlar, çətinliklə yaşayırlar, əkirlər, biçirlər. Lakin belə məsələlər var ki, həmin məsələlərin həllini o əkib biçməklə, o kiçik təsərrüfatla həll edə bilmirlər. Çünki o təsərrüfat, o xırda təsərrüfat onların özlərinə belə bəs etmir. Biz hazırda Lerikin Rivadur kəndində şəhid Hacıyev Səxavətin anası Hacıyeva Rəbiyə xanımın evindəyik. Ev zəlzələdən əziyyət çəkib, paralanıb. Demək olar ki, yaşamaq mümkün deyil. Buna baxmayaraq, rayon icra hakimiyyətindən, icra başçısının müavini hələ də onlara, Habil Məlikov hələ də onlara nəinki kömək eləmir, əksinə təhqiramiz ifadələrlə onları narazı salır. Şəhid ailələri Azərbaycan xalqının həssas yeridir. Məmurlar bu zümrəni incitməməlidirlər. Məmurlar bu zümrənin nazı ilə oynamalıdır. Çünki onların övladları xaricdə, bahalı otellərdə dincələn zaman bu kasıb əhalinin uşaqları düşmənlə üzbəüz qanları bahasına torpaqlarımızı, vətənimizi qoruyublar. Biz indi sizə həmin evlərdən birini şəhid Hacıyev Səxavətin anası Hacıyeva Rəbiyənin yaşadığı evi göstərəcəyik. Bak, görürsünüz, ev necə dağılıb, əməlli başlı dağılıb demək olar ki, parça-parçadır. Baxın, yaşamaq üçün təhlükəlidir, tamamilə dağılıb. Lakin buna baxmayaraq, Habil Məlikov onları ən pis təhqiramiz ifadələrlə söyür, təhqir eləyir və onların haqqı olanı onlara verməkdən imtina eləyir. İndi yaxınlaşacaq şəhidin qardaşına, Mübariz Hacıyevə. O bizə baş verənlərlə bağlı, məmurun şəhid ailəsini niyə təhqir etməsi ilə bağlı ətraflı məlumat verəcək. Mən bildirim ki, biz şəhid ailəsinin çağırışına həmən dəstək verdik. Gecə bizə zəng vurdular, saat 4-də çıxdıq, səhər saat 8-9-u işləmiş. Burada olduq. Bizim gücümüz çatan budur. Mən buradan dövlətin başında duranlara, məmurlara, aidiyyat orqanlara səslənirəm. Biz vətəndaşları incidin, amma şəhid ailələrini incitməyin. Onları bu cür sınaqlara çəkməyin ki, qarşıdan gələn böyük müharibədə, torpaqlarımız uğrunda gedən müharibədə, döyüşlərdə, digərləri öz balalarını, o kasıb zümrə öz balalarını ürəklə yola salsın torpaq uğrunda şəhid olmağa, döyüşməyə. Mən əminəm ki, onda da məmur balaları olmayacaqlar, onda da yenə bu kasıb zümrənin balaları döyüşəcək. Yaxınlaşıram Hacıyev Səxavətin qardaşına, Mübariz bəyə. Mübariz bəy, baş verənlərlə bağlı bizə açıqlama verərdiniz. Təşəkkür edirəm sizə. Mən fəxr edirəm ki, mən şəhid qardaşım, Səxavətin qardaşıyam. O cümlədən bütün şəhidlərin ruhuna səlavat çəkirəm. Allah bütün şəhidləri rəhmət edəsin. Biz şəhid ailələri bir çox əziyyətlər çəkirik.
Buna baxmayaraq, mənim qardaşım 1993-cü ildə yanvar ayının 20-17-si deməli yaralandı, 25-i şəhid oldu. Bu uzun illər ərzində bizim ailəmiz nə rəhmətli atam, nə də anam, nə də biz qardaşlar bir dəfə olar, bir dəfə heç bu icra hakimiyyətinin qapısını döymədik. Bir təhər çətinlik də olsa, əziyyət də olsa bir təhər dolanırdı. Yəni çətinlik, 16 baş ailə olmuşuq, anam qəhrəman ana olub, bu dünyaya 16 övlad bəxş edib. Həmən övladlardan biri də Səxavət Hacıyev olub. Deməli, ümumilli lider Heydər Əliyev cənabların Naxçıvana deməli, gənclərə müraciətindən sonra könüllü olaraq qardaşım Səxavət Hacıyev deməli, Naxçıvana döyüşə yollandı. Ondan sonra bir çox yerlərdə vuruşdu. Son döyüşündə 50-dən artıq bizim əsgərimizi mühasirədən çıxartdı. Deməli, Səxavətin komandirin dediyinə görə, deməli, əgər o döyüşdə Səxavət olmasaydı, bizim itkimiz yüzlər də olardı. 50 nəfərdən artıq bizim əsgərimiz mühasirəyə düşə bilərdi. Səxavət Hacıyev bunların qarşısını aldı. Böyük bir faciəli şəkildə orada yaralandı. Vertolyotla Bakıya gəl. Bu, mən bunları deməklə o yaraları bir də açmaq istəmirəm. Bu yaxın vaxtlarda bir 5 ilə yaxın olar ki, bizim evimiz qəzalı vəziyyətdə düşür. Zəlzələ baş vermişdi, yoxsa nə olmuşdu? Bəli, həm zəlzələ baş vermişdi, həm də köhnə tikilidi, yəni otu, ev, yəni... Çöküb. Çöküb demək olar ki, çöküb. Biz yenə də müraciət elədik rayon icra başçısına, rayon rəhbərliyinə müraciət elədik. Bunlar bizə vədlər verdilər ki, bu yaxın vaxtlarda... Kim? Kim? Habil Məlikov. Habil Məlikov bizə söz verdi ki, narahat olmayın, biz, möhtərəm prezidentimiz bizə deməli tapşırıq verilib ki, şəhid ailələri təzə evlə təmin olunacaq. Bu 5 il ərzində biz bunu gözlədik, səbr elədik, dözdük. Dedi, biz yəni özümüzə sığışdırmadıq nəsə gedib hökumətdən, dövlətdən nəsə istifadə eləyək. Biz sadəcə məcbur olduq vəziyyətlə əlaqəli. Biz yenidən ora müraciət elədik. Demək olar ki, bu 6 ay ərzində mən yenidən onlara müraciət elədim bu, deməli, bəzi qurumlara müraciət elədim. Möhtərəm prezidentə ərizə ilə müraciət elədim. Buna baxmayaraq, heç bir qurumdan mənə cavab gəlmədi. Mən təzədən gəldim, deməli, Lerik rayon icra hakimiyyətinin müavini Məlikovun yanına gəldim. Habil Məlikovun. Habil Məlikovun. O həm də Fövqəladə Hallar Nazirliyinin burada rayon üzrə nümayəndəsidir. Mən buna müraciət edəndən sonra bu mənə iradını bildirdi. Dedi ki, bəs siz prezidentə niyə məktub yazmışsınız? Bizim orada deməli nümayəndəmiz oturub prezident aparatında. Biz hər ay buna... Yəni, maliyyə vəsaiti haqq veririk ki, sizin məktublarınız ora çatmasın. O məktublar qayıdı... Açıqca deyir bunu. Açıq mənə dedi. Bu məktublar qayıdı bizə gəlir. Mən buna iradımı bildirəndən sonra dedim, necə yəni ki, bu məktublar prezidentə çatmır? Mən fikirləşdim, doğrudan da elədi. Bu Habil demək, bunu həqiqətən belədir. Çünki məktublar, bir neçə məktub yazmışdım. Habildən şikayət eləmişdiniz. Bəli, Habil Məlikovdan. Bəli, bu məktublar gedib ora çatmır. Bu, haradasa bir ay bundan qabaq, möhtərəm prezidentimiz, mən özüm Bakıda yaşayıram, Qaraçuxur qəsəbəsində yaşayıram. Deməli, bizim orada park var idi, parkın açılışına prezident gəlmişdi. Mən məktubu şəxsən prezidentin yaxın dairəsinə çatdırdım. Onlar da mənə söz verdi, biz bu məktubu prezidentə çatdırdım. Nə qədər keçib həmin məktub çatmasından? O məktub doğrudan da çox sağ olsunlar, o məktub gedib ünvana çatmışdı.
ünvana çatmışdı. Nə qədər keçib üstündən? Mənə zəng elədilər. Mənə zəng elədilər ki, bəs sizin məktub ünvana çatıb, təzədən məni çağırdılar məktubla. Bu məktubla əlaqəli çağırdılar. Mən gəldim Lerik icra hakimiyyətinin maveni Məlikovun yanına. Deməli, bu məndən elə bil küçə dilində danışdı. Necə? Elə bil öz otağında, elə bil çox çobudcasına məni qəbul elədi. Mənə demək, mən istəmirəm bunu efirdə səsləndirin. Çox nalayiq sözlərlə məni təhqir edər. Bəs niyə müraciət eləmədiniz hüquq mühafizə orqanlarına? Orada ikinci maveni çağırdılar. Dedilər, o onunla indi bizim bir sıra münasibətlərimiz olduğuna görə o məni biraz sakitləşdirdi. Biraz mənə ürək dirək verdi, dedi, lazım deyil, belə, elə. Dedim, necə, bu adam məni təhqir edib, mən özü də mənə deyir ki, siz deməli, anavız gəlsin bura, mənim anam da yataq xəstəsidir. Dedim, necə, anam gələ bilmir də, mən deməli, dövlət orqanlarından mən... Səlahiyyətli nümayəndəsi siz ananızın. Mən ona deməli, etibarnamı anam verir, mən anamın adından danışa bilərəm. Mən bunu ona göstərəndən sonra dedim, mən anamın haqqını mən tələb eləyə bilərəm. Dedi, və siz Bakıda yaşayırsınız. Dedim, bəli, mən Bakıda yaşayıram. Anam istəyir kətdə öz doğma, deməli, öz dikdiyi evdə qalsın. Ona da bu şərait yoxdur. Şərait yoxdur, heç cürə mən anamı gətirə bilmirəm, bu kəndin havasını uda bilmir. Deməli, bu Habil Məlikov məni təhqir elədi, təhqiramı sözlərlə mən oradan çıxdım. Çıxandan sonra da mən müraciət elədim bəzi kanallara, sağ olsun siz gəlmişsiniz. Ona görə mən şikayətim Habil Məlikovdandır. Mən burdan hörmətli Mehriban xanıma müraciət edirəm, mən prezident İlham Əliyev cənablarına müraciət edirəm, mən müraciət edirəm Qənirə Paşayevə müraciət edirəm. Deputatınız kimdir? Niyə Qənirə xanıma müraciət edirsiniz? Deputatımızı inanın heç onun üzün biz görməmişik, heç illərlə bizlə maraqlı. Kimə səs vermişdiniz? İqbala səs vermişik. İqbal bəyə? Hə, İqbal müəllimə səs vermişik. İqbal müəllimə heç bir tədbiri olmur ki, biz İqbal müəllimə şikayətimizi eləyək. Hansı İqbal? Məmmədov? İqbal Məmmədov, bəli, bizim deputatımızdır. Ona görə vəziyyət də indi evlə istəyirsiniz. Heç bir dəfə gəlib o millətvəkili şəhid ailəsi ilə maraqlanıb? Yox, mən hələ heç, bəlkə də heç... Maraqlanmır ki, Tovuz rayonunun millətvəkili Qənirə xanıma müraciət etməli olursunuz. Haqqınızı niyə? Çünki Qənirə Paşayevə... Mən baxıram, orada bir çox deputatlardan sözü deyən, həqiqəti həmişə deyən adamdır. Biz həmişə oradan kömək ummuşuq, yenə də ona müraciət edirəm. Həm də bütün deputatlardan xahiş edirəm ki, bu yerli məmurlar, şəhid ailələri ilə elə danışırlar, elə bil biz onlara borcumuz var. Yəni, bunlar biz şəhid ailələri nümunəyik, hər biri. İnsanlar bizdən nümunə götürür. Biz də artıq öz hərəkətlərimizlə onlara nümunə baxa bilərik, o uçan, tamam çökən evə baxa bilərik. Əlbəttə baxa bilərsiniz. Evə elə bil aşağıdan başlayaq. Yəni evin deməli biz orada bir çox buradan gəlin. Qəzalı vəziyyətdir. Çox qəzalı vəziyyətdir. Hər an uça bilər, ev çökə bilər. Bunları bir tər bura qoymuşuq ki, ev uçmasın. Söykənəc veriblər. Çox bərbad vəziyyətdədir. Baxın, indi gedə yuxarıda evin şəraitinə də baxın. Evdə az yaşlı uşaqlar var. Bəli, evdə az yaşlı uşaqlar var.
Ondan əlavə də mən anamı gətirə bilmirəm kəndə. Bu yaxında istilər də düşür. Mən anamı gətirib bu deməli bu kəndin havasını uda bilmir. Çox acınacaqlı vəziyyətdir. Bu acınacaqlı vəziyyətə baxmayaraq bu Habil Məlikov bizə təsəlli verməkdənsə bizi təhqir edir. Nalayiq söyüşlərlə söyüş söyür öz otağında. Deməli, mən ona irad bildirdim ki, bəs... Hürmətli izləyicilər, baxın. Bura çox təhlükəlidir, amma baxın. Bunları göstərmək üçün mən bura girməli oldum. Hər an aşağıya yuvarlana bilərik. Divarda şəhidin şəkilləridir. Bu otaq onun anasının otağıdır. Bu otaq şəhid anasının otağıdır. Şəhid anasının otağıdır bu otaq. Mən bu həmin şəhiddir. Əlinizdə tutun, zəhmət olun. Bəli, həmin şəhiddir ki, hansı ki, Habil Məlikov onun ailəsini təhqir edir. Deməli, şəhid ailəsini təhqir edir. Bu həmin şəhiddir ki, 50-yə yaxın əsgərimizi mühasirədən çıxardır. Biraz ehtiyatlı olaq. Mən burada sual yarana bilir. Habil Məlikov. Baxın, baxın, evin vəziyyətinə baxın. Baxın, artıq dəliyə açılıb, boşluq var. Baxın, çökmək üzrədir ev. Baxın. Bu şəkildə gördükləriniz də həmin şəhidin ruhu şad olsun. Onun şəkildir. Bağışlasın onun ruhu ki, bizim məmurlarımız şəhidə hörmət qoymur. Şəhidin xatirəsini əziz tutmur, şəhidin ruhunu narahat eləyir, şəhidin anasına diqqət qayğı göstərmir. Mən qeyd edeyim ki, Habil Məlikovla bağlı bir neçənci dəfədir ki, artıq bizə şikayət daxil olur. Ötən ildə belə bir şikayət almışdıq. Pirzə Küzə kənd sakini Fərziyeva xanım isə Hənifə qızı tərəfindən. Onun da başına eyni ilə bu cür hadisə gəlmişdi. Onun evi isə tamam uçub yerlə yeksən olsa da, müraciət etdiyimizdə Habil Məlikov bildirdi ki, Fövqəladə Hallar Nazirliyi artıq dövlət onlara icra hakimiyyətinə bu məqsədlərlə pul ayırmır. Təmir abadlıq işləri ilə bağlı, əgər məktəbdirsə məktəbə ayırır, səhiyyə ocağıdırsə Səhiyyə Nazirliyinə ayırır. Ona görə onlar oradan qırpıb kiməsə nəsə eləyə bilmirlər. Yəni, dava yorğan davasıdır ki, dövlət onlara vəsait ayırsın, onlar da yediklərin yiyib, dağıtdıqların dağıtsınlar. Daha sonra isə yerdə qalandan bir az, necə deyilə, kosmetik təmir. İnanın ki, kosmetik təmirlik də burada bir iş görülməyib. Hər an çöküb aşağıya düşə bilərik. O qədər ehtiyatla davranıram mən. Şəhidə qarşı bu münasibət şəhid ailəsini dövlətdən narazı salmaqdır. Gələcəyin əskərlərinin şəhid olmaq istəyən, vətən uğrunda döyüşmək istəyən əskərlərin sayının azaldılması deməkdir. Mən bir demək istəyirəm ki, bu mənim şəxsi subyektiv münasibətimdir. Özü əskərliyə hərbi xidmətdə olmayan məmurun oğlu mu gedib döyüşəcək, oğlu mu döyüşmüşdü? Xeyr, döyüşməmişdi. Və indiyə qədər də biz belə bir halla şahid olmadıq ki, İzzət müəllimlə başqa ki, o yalnız onun oğlu şəhid olmuşdu, Nazirlər Kabinetində çalışır. Başqa bir şəxs, bir məmurun övladının, hakimiyyətlər dəyişsə də məmurlardan heç birinin övladının, bir də Xəlil Rıza Ulu Türkdən başqa heç birinin övladının şəhid olması haqqında heç vaxt, heç bir məlumat eşitmədik. Baxın, şəhidin anası evinə gəlmək istəyir, evinə gələ bilmir. Çünki yaşamağa yeri yoxdur. Budur şəhid anasına qoyulan diqqət, göstərilən qayğı. Bax, harda qoysun, yatsın, harda otursun, çörək yesin. Palçıqdan zamanında ta qədimdən tikilmiş bir evdir. Döşəməsi palçıqdandır, o palçıq da uçub tökülüb, daha suvanacaq yeri belə qalmayıb. Çünki sütunları, taxtaları da çürüyüb. Düşünürəm ki, Bu reportajı görən ürəyi daş məmurların heç olmasa biraz insafa gələrlər. Azərbaycanda yaşayan,
Azərbaycanda Azərbaycan uğrunda şəhid olan şəhidlərimizin ailələrinə diqqət və qayğı göstərərlər. Bu onların haqqıdır. Bu onların haqqıdır. Onlar çox bir şey istəmirlər ki, yaşamaq üçün, bu dünyadan o dünya yola salınmaq üçün özlərinə mənzil istəyirlər, ev istəyirlər, balaca bir yuva istəyirlər. Məyər bu çoxdur sizin o villalarınızın qarşısında, sizin o malikanələrinizin, sizin Avropada, dünyanın bir sıra ölkələrində offshore zonalarda yaratdığınız, böyük pullar yatırtdığınız həmin o malikanələr, obyektlər, onlardan bahalı mı bir şey istəyirlər? Yox, təbii ki. Ona görə də bu milləti dövlətin üzərinə məhz siz məmurlar qaldırırsınız. Siz dövlətdən narazı salırsınız bu şəhid ailələrini, insanları, Azərbaycan vətəndaşlarını. İşsiz, gücsüz, uzaq dağ kəndində, evlərdə adam qalmayıb, gənclər hamısı başqa-başqa ölkələrə çörək dalınca gedib, qoca-qoca qadınlar qalıb bu kəndlərdə. Axtarsan bir başı papaqlı, bir iki başı papaqlı taparsan bu kəndlərdə. Niyə bizim kəndlərimizi boşaldırsınız? Niyə bizim vətənimizi boşaldırsınız? Niyə bizim şəhid olmaq istəyən gənclərimizi vətənpərvər ruhdan çalırsınız? O ruhu onların əlindən alırsınız. Mən söz tapa bilmirəm bu vəziyyəti görəndən sonra. Söz tapa bilmirəm ki, deyim, haqq qazandıra bilmirəm onların heç bir sözünə. Hətta şəhid ailəsi olmasaydı belə vətəndaşına, Azərbaycan vətəndaşına, neft ölkəsinin vətəndaşına, vətəndaşının bu cür evdə yaşaması günahdır. Onun haqqıdır normal evdə, normal mənzildə, normal həyat yanı sahədə yaşasın. Öz evindən qəbir evinə yola salınsın, başqasının evindən yox. Deyim ki, bu kənddə daha bir neçə şəhid ailəsi də var ki, onların da vəziyyəti bu cürdür. İndi mən çalışacağım ki, onlara da baş çəkeyim. Onların da yaşadığı həmin bu acınacaqlı vəziyyətlə sizi tanış eləyim. Bəlkə ölkə prezidentinə yanlış məlumat verirlər, amma mən canlı yayım eləyirəm. Ən azından baxıb görə bilər ki, mən dediyim heç bir fikirdə yalan bir şey söyləmədim. Mən hərbi jurnalistəm. Əskərlərimizin necə döyüşdüyünü görmüşəm son damla qanına qədər. Yaralı-yaralı döyüşdüklərini görmüşəm. Onlar bunun üçün döyüşmürdülər. Onlar döyüşürdülər ki, vətən torpaqları azad olsun. Onların anaları, onlar ölsə belə vətənin, dövlətin başının tacı olsun. Maalesef ki, dövlət, hakimiyyətdəki məmurlar bu anaların baş tacı olmasına mane olurlar. Baxın çatlara, baxın, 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 baxın çatlara. Çatları görürsünüz, divarların hər tərəfi çatdı. Baxın, nəmişliyi görürsünüz, baxın. Bu evdə necə yaşasın ana? Burada onun oğlunun xatirələri var. Onun oğlu bu evdə doğulub, bu evdə böyüyüb, iməkliyib, məktəbə gedib, əskərliyə gedib və nəhayət Azərbaycan torpağını, vətənini qorumaq üçün erməni ilə savaşa gedib və onun oradan tabutu gəlib, özü yox. Onun anasına bu zülmü etməyin, məmurlar, etməyin. Gətirin, demirlər ki, sizin obyektlərinizin, evlərinizin birinin haşarını bu anıya bağışlayın. Hərəniz 1000 manat qoysaz, valla burada ona bir villa titrərsiz sizinkindən yaxşı. Pulunuz mu yoxdur? Var təbii ki. Biz Azər Freedom televiziyası olaraq, Azər Freedom ailəsi olaraq şəhid ailələrin səsinə səs verdik. Yolun uzaqlığına, təhlükəliliyinə baxmayaraq, bu uzaq dağ kəndinə gəldik ki, şəhid ailəsinin yaşadıqları ilə siz vətəndaşlarımızı, izləyicilərimizi tanış eləyək ki, onlar danışanda prezident administrasiyasının qarşısına gedəndə, onların qarşısını kəsən, qolunu buran, onlara sutqalıq cəza verən polis məmurları utansınlar ki, onlara bu cür münasibət göstəriblər. Baxın, tavanı belə yoxdur bu evin. Baxın, uçub tökülür. Bax, buradan hava görünkür, hava. Aşağı görünkür. Baxın, aşağı isə tövlədir. Bura girən adam həmən tövlənin içinə düşəcək. Görürsünüz? Mən təhlükə də olsa çalışıram ehtiyatla onları sizə götürüm. Yəni, hər an mən özüm belə o tövlənin içinə düşə bilərim. Ay, aman, ayağımın altı əsdi. Çıxaq buradan, çıxaq, çıxaq, çıxaq. Allah sizə səbir versin. Mən əminəm ki, dövlətimiz,
şəhidlərimizə dəyər verən vətəndaşlarımız sizə yardım edəcək, ananı arzusuna qovuşduracaq ki, oğlunun doğulduğu evə gəlsin, sağ olaraq gəlsin, öz evində otursun, öz evində bir stəkan çay içsin, həyətində dincəlsin ki, bu onun haqqıdır. Digər şəhid ailəsi var. Hacıyev Balaxan, şəhid Hacıyev Etiqadın atasıdır. Etiqad Ağdamın Quzanlı kəndində şəhid olub. O da torpaqlarımız uğrunda döyüşüb. İndi biz yollanırıq ora. Onun ailəsinin problemləri ilə tanış olacağıq. Baxın, insanlar bacardığı qədər özlərinə şərait qurmağa çalışırlar. Ucuzla belə yola gedirlər. Həyatlarından narazılıq eləmirlər. Bax, görürsünüz, reportaj boyunca nə qədər möhtərəm prezidentimiz, ulu öndərimiz dedilər. Yenə də bu hakimiyyətdən, bu dövlətin məmurlarından narazılıq etmədilər. Prezidentindən, ölkə başçısından narazılıq etmədilər. Amma məmurlar da onları bu vəziyyətə salmamalıdır. Habil Məlikov, yəqin ki, tanıyırsınız, Lerik rayonunda bir neçə obyektin sahibidir. Gözəl biznes qurub özünə, halal xoş olmasın, amma şəhid ailəsinin də haqqını vermək lazımdır. Bu millətin, bu dövlətin malını yiyib talamayın. Bu millətin, bu dövlətin uğrunda olan şəhidlərin ruhu bir gün sizi didib parçalayacaq. Bu bir neçə ölkənin praktikasında var, eləcə də Gürcüstanın və yaxın Türkiyənin, qardaş Türkiyənin praktikasında da var ki, kəndlərə səyahətlər, dövlət tərəfindən turizmin inkişafı üçün vəsaitlər ayrılır. Onlara maddi yardımlar edilir ki, onlar öz güzaranlarını düzəldə bilsinlər. Bu adamlar pul istəmir ki, balıq istəmir, balığı tutmağı öyrənmək istəyirlər. Bu adamlar demirlər ki, bizə hər ay gətirin, pul verin, işləməyək, yiyək. Bu adamlar iş yeri istəyirlər, bu adamlar normal evdə yaşamaq, bu adamlar haqları olanı istəyirlər. Baxın, necə şəraitdə yaşayırlar, bulaqdan gəlir su. Qazları da var, məktəbləri də var, amma səhiyyə ocaqları yoxdur. Baxca var, baxca da yoxdur. Məktəb var. Dəniz səviyyəsindən çox hündürdədir. Çox hündürdədir. Baxın, yaz çiçəkləri dağların döşündə kəhli otusunun iyi aləmi basıb. Qayaların üzərində. Hə,
internetə qoşulduq. Baxın, vətənimizin dağı, daşı. Məmməd Araz demiş, mamırına da qurban bu dağın, daşın, bu vətənin. Baxın, kəhliyotlar necə çiçəkləyib, çiçək açıb. Onlara çatınca mən sizə kəndin gözəlliklərini göstərəcəm. Biz necə gedəcəyik buradan? Mənim ayağım rahat deyil. Qopub deyəsən, tapıçka qopub. Baxın. Kənddən ayrıca reportaj eləmək istəyirdim. Amma yol uzaq olduğundan, məsafə evlərin arasında böyük olduğundan mən həm də sizi kəndin gözəllikləri ilə tanış eləyirəm. Dünyada və Azərbaycanda Hörmətli izləyicilər, daha çox yüksəklikdə olduğumuzda bəzən internet kəskinliyi olur. Buna görə sizdən üzr istəyirəm. Biz gəldik, çatdıq. Hazırda Şəhid Hacıyev Etiqadın atası Hacıyev. Atası deyiləm, qardaşım. Qardaşısınız? Hə, sizin adınız necədir? Şəhid Hacı. Eşad Hacıyev. Eşad Hacıyevlə görüşürük. Probleminiz nədir? Problemimiz yer məsələsidir. Yəni, şəhid atasının evidir, dağılır. İnternetdə kəsintilər olur, buna görə sizdən üzr istəyirik. Baxın, şəhidin atasının yaşadığı evə necə bir qəzalı vəziyyətdə yaşayır. Azərbaycan uğrunda şəhid olan şəhidin atasının yaşadığı ev. Hətta daşları belə sementsiz yığıblar, üst-üstə qoyublar ki, yəni, o imkanları belə yoxdur. Görürsünüz.
sintetik parça ilə tutublar küləyin yağışın qarşısını almaq üçün. Nə qədər vaxtdır ki, bu ev bu vəziyyətdədir? Təqribən 5 il. Baxın, görürsünüz. Bu Aha, gəlin. Buradan tərpənməyək, buradan danışaq ki, internetdə kəsintilər olmasın. Danışın. Valla, dəfələrlə müraciət eləmişik, hətta prezident aparatına da müraciət eləmişik. Baxmayaraq, prezident İlham Əliyev bu şəhid ailələrin maddi durumunu yaxşılaşdırılmasından ötürü pullar ayırır, qərarlar verir. Yerli məmurlarımız biraz sağlankarlıq edir. Yerli məmurlardan kimdən narazısın?